Salam hörmətli tamaşaçılar. Hər birinizi xoş gördük. OTV-də onun çağıdır. Onun çağının bu dəfəki qonağı 5-ci çağırış Milli Məclisinin deputatı, əməkdar müəllim Sona xanım Əliyevadır. Sona xanım, xoş gördük. Xoş gördük. Sona xanım, bir məsələni sizdən danışmaq istəyirik. Son vaxtlar Azərbaycanda təhsilin vəziyyəti bildirilir ki, o qədər də ürək açan deyil. Səbəb o göstərilir ki, tədris keyfiyyəti aşağı düşüb, eyni zamanda müəllimin nüfuzu da əvvəlki, yəni sizin, bizim orta məktəbdə, universitet illərində oxuduğumuz qədər, yəni o səviyyədə deyil. Nə baş verir Azərbaycan təhsilində? Niyə tədrisin səviyyəsi bu qədər aşağı düşüb? Eyni zamanda nəticələr də o qədər ürək açan deyil. Ümumiyyətlə, gəlin biraz aydınlıq gətirək. Bunlar iki ayrı sualdır. Təhsilin səviyyəsinin aşağı düşməsinin təbii ki, bir çox sosial səbəbləri var. Müəllim nüfuzunu düşünürəm, ayrıca cavablandıraram. Təhsilin səviyyəsi niyə aşağı düşüb deyəndə, baxın, ümumiyyətlə, hal-hazırda bütün dünyada təhsilin keyfiyyətinə mane olan, ümumiyyətlə, təhsilin tədrisini təsirləndirən bir çox səbəblər var. Bunun ən başında gedən ünsürlərdən biri texnologiyadır. Yəni, həm internet resurslarının olması, eyni zamanda süni intellektin ortaya çıxması və s. ki, bunlar təhsili birbaşa təsirləndirən vasitələrdir. Həm təhsilin özünü tədrisi baxımından, həm müəllim, həm də şagird yanaşması baxımından birbaşa təsir edir. Eyni zamanda Azərbaycanda təhsilin səviyyəsinin düşmə səbəblərindən ən əsaslarından biri ondan ibarətdir ki, Azərbaycanda milli təhsil modeli uzun müddətli konsepsiyaya əsaslanmır. Hər 5 ildən bir yeni bir islahat gəlir, amma halbuki təhsil modeli uzun müddətli bir perspektivdə hazırlanmalıdır və tətbiq olunmalıdır. Yəni 5 ildən bir islahat olacaqsa təhsildə bu yenilik əvəzinə daha çox zərər gətirəcək. Ona görə birinci buradan başlamaq lazımdır ki, milli təhsil konsepsiyası varmı, hazırdırmı və o Azərbaycan mentalitetinə, milli mənəvi dəyərlərinə və Azərbaycan cəmiyyətin xarakterinə uyğundurmu? Bu bir. İkincisi, təbii ki, qloballaşan dünyanın bütün ünsürlərini nəzərə almadan hazırda təhsilin adaptasiyasına düşünməmək mümkün deyil. Çünki texnologiya artıq həyatımızın bir parçasıdır. Və biz texnologiya inteqrasiya olmasaq, texnologiya istər-istəməz bizi arxasınca sürüyəcək. Mən demirəm ki, biz texnologiyadan istəsək istifadə edə bilərik ya da yox, artıq belə bir seçim yoxdur. Texnologiya elə bir həddədir ki, əgər ya sən onunla bir olmalısan, birlikdə olmalısan, anlamalısan, başa düşməlisən, öyrənməlisən, onu istifadə eləməlisən, ya da ki, səni o öz arxasınca sürüyə-sürüyə aparacaq. Bir mənalı artıq belədir. Ona görə də bizim təhsilimiz yeni texnologiyalara nə dərəcədə inteqrasiya olunub? Yəni, indi düzdür, təhsil nazirliyi... Bəs niyə inteqrasiya olunmur? Yəni, gecikməyə səbəb nədir? Məsələ ondadır ki, Təhsil Nazirliyinin bir rəsmisinə sual versəz, deyər ki, bəs Azərbaycanda bütün məktəblər əsasən də ümumi təhsil, maddi-texniki bazası çox yüksək səviyyədədir, elektron lövhələr var, məktəblər deməli, fiber optik internetə qoşulubdur və s. və alaxır. Mən qəbul edirəm, bunlar çox yaxşıdır, var, biz bunu inkar eləmirik. Məsələ ondadır ki, müəllimlər bu texnologiya nə qədər inteqrasiya olub və nə dərəcədə bunu istifadə edə bilir və hal-hazırki uşaqları bu texnologiya ilə birlikdə təhsil almağa yönəldə bilirmi? Və problem bizim əslində metodikamızdadır. Müəllimin texnoloji biliklərinin sadəcə olmasında deyil, həm də onu necə istifadə eləməyindədir. Və yaxud da şagirdlərin texnologiyaların içində olub bunu təhsilə olan yanaşmasının necə olmasındadır. Ona görə mən düşünürəm ki, biz burada axsayırıq. Biz adaptasiya ola bilmirik. Sürətlə dəyişən bir texnologiya var. Hər gün yenilənən, ümumiyyətlə, yeni proqramlar, təbii ki, süni intellekt öz bərabərində o qədər yeni bir şey gətirib ki, biz heç özümüz hər gün oxuyuruq, bu yenilikləri heç oxuyub çatdıra bilmirik, nəinki onun inteqrasiya olmaq. Amma təhsil elə bir sahədir ki, məcburdur bunun içində olsun. Ya ayaqlaşacaq, ya geridə qalacaq. Bizim təhsilimiz geridə qalıb. Amma alternativ də var. Məsələn, film modeli var da, təhsildə film modeli. Biz niyə, məsələn, dünyanın aparıcı təhsil modellərinə keçid eləmək istəmirik? Əgər baxırıq ki, uzun illərdir təhsil haqqında qanun qəbul olunur, müəyyən işlər görülür, amma mexanizm işləmirsə, bəlkə alternativlərə keçid eləyək. Bunun üçün nə çatmır? Baxın,
Azərbaycanda deyirsiniz fin təhsil modeli. Azərbaycan uzun illər bundan qabaq deməli Amerika təhsil sistemindən əsas komponenti götürdü, kurikulum başladı tətbiq eləməyə, nə bilim təhsil kurikulumları yaradıldı, müxtəlif fənlər üzrə ayrıca və bunlar yeni belə anlayışlar gətirdilər. Təhsil nəticə yönümlüdür, şəxsiyyət yönümlüdür və sair və alaxır. Amma bunun hamısı sözdədir. Tətbiqdə nə var? Tətbiqdə bu kurikulum yerəcə, tərincə bu mexanizm tətbiq oluna bilirmi? Onda belə çıxır ki, nazirlik işləyə bilmir də. Tətbiq eləyə bilmirsə, əsas orqan nazirlikdir. Belə başa düşdüm. Baxın, Təhsil Nazirliyi təhsil siyasətini həyata keçirən qurumdur. Təhsil Nazirliyi yəni hardasa həyata keçirə bilmədiyi şey müəllimləri düşünürəm ki, daha doğru istiqamətləndirməkdə problemləri var. Çünki təhsilin aparıcı qüvvəsi müəllimdir. Kim nə deməyindən asılı olmayaraq, məktəbdə əsas istiqamət verici, aparıcı qüvvə müəllimdir. Amma müəllimlər də deyirlər ki, bizə gündəlik jurnal yazdırırlar, dərs keçməyə vaxtımız yoxdur. Bəli, bəs söhbət ondan gedir ki, bu kurikulumlar sözdə çox yaxşıdır, tətbiqdə isə biz onu bacarmırıq. Bacarmırıq ona görə ki, biz kurikulumu necə deyim, şablon olaraq çalışırıq müəllimlərə, necə deyim, tətbiq elətdirməyə. Ümumiyyətlə, kurikulum mahiyyətinə baxsaq, məsəl üçün, adicə orada bir cümlə yazır da, kurikulum əsas prinsiplərindən biri nədir? Təhsil nəticə yönümlüdür. Nəticə yönümlü nə deməkdir? Amma nəticə də yoxdur. Yox, nəticə versin. Bu nəticəni necə, hansı formada verəcəyi məsələsi müəllimin ixtiyarında olmalıdır. Müəllim sərbəst deyil, müəllimin muxtariyyəti yoxdur, müəllimin yaradıcılığı yoxdur. Azərbaycan təhsilində ən böyük çatışmamazlıqdan biri odur ki, müəllimə yaradıcı olmağa imkan vermirlər. Aha. Söhbətimizin bu yerində, hörmətli tamaşaçılar, siz də suallarınız varsa verilişin şərh bölməsində, videonun aşağısında şərh bölməsində yaza, verilişimizi paylaşa, eyni zamanda kanalımıza abunə ola bilərsiniz. Sona xanım, bir məsələni soruşmaq istəyirik. Son vaxtlar məktəblərdə cinayət halları, yəni məktəblilər arasında cinayət halları artıb. Yəni məktəbli müəllimə artıq güllə atır. Yeri gələndə Gəncədən dostlarımız deyir ki, bellərində bıçaqla gəlirlər şagirdlər məktəblərə. Bu barədə eyni zamanda vaxtaşırı olaraq media resurslarında xəbərlər qarşımıza çıxır. Nə baş verir? Yəni 15 il, 20 il əvvəlki məktəbli ilə indiki məktəbli arasında fərq nədir və verilişin əvvəlində verdiyim suala qayıtmaq istəyirəm. Müəllim niyə bu qədər nüfuzdan düşdü? Müəllim peşəsinin nüfuzun aşağı düşməsinin əsas səbəblərindən biri ondan ibarətdir ki, müəllimin zamanında iqtisadi vəziyyəti çox aşağı idi. Ona görə də müəllim peşəsi seçilmirdi. Və bir növ müəllim peşəsinə gedən insanların çoxu yüksək bal toplayanlar arasında pis seçimlərin ən yaxşısı olaraq dəyərləndirilirdi. Bir növ bu müddət ərzində müəllim nüfusu hardasa bir xeyli burada aşağı düşdü. Eyni zamanda müəllimlərin maaşı, iqtisadi vəziyyəti, ümumiyyətlə müəllimlərlə bağlı məsələlərin həddindən artıq sosial mediada şişirdilməsi, həmçinin müəllimlərin müdafiəsiz qalması da müəllim nüfusunun aşağı düşməsinə səbəb oldu. Çünki nə hadisə baş verməsindən asılı olmayaraq müəllim nüfusu həmişə qorunmalıdır. Əgər cəmiyyət müəllimə hörmət eləmirsə, ailə müəllimə hörmət eləmirsə, təbii ki, o müəllimin nə sinifdə, nə cəmiyyətdə hörməti olmayacaq. Ona görə bir mənalı şəkildə təbii ki, müəllimi qorumaq, dəyərləndirmək, sevmək, hörmət eləmək, həmçinin onun iqtisadi vəziyyətini, iqtisadi dayaqlarını möhkəmlətmək lazımdır ki, o təzədən həmin nüfus qüvvətlənə bilsin. Sizcə bu baş verəcəkmi? Qısaca cavab almaq istəyirəm. Yaxın müddətdə inanmıram. Deməli, çox yaxşı sualdır və eyni zamanda çox düşündürücü sualdır. Mən düşünürəm ki, bunu tək mənə ünvanlamaq lazım deyil, bütün Azərbaycan cəmiyyətini ünvanlamaq lazımdır. Niyə bizim məktəblimiz bugünkü gün bu qədər aqressivdir? Bu sadəcə məktəbdənmi qaynaqlanır, yoxsa cəmiyyətdənmi, yoxsa ailədənmi? Birinci ona gətirmək istəyirəm sözü ki, ümumiyyətlə cəmiyyətdə olan bütün fövqəladə hadisələr, qeyri-adi hallar, bunun hamısı sosial təsirlərdən qaynaqlanan problemlərdir. Necə? Gəlin baxaq, bu uşaq məktəbdə müəllimə güllə atana qədər bu uşaq hansı ailədə böyüyüb, onun ailə üzvlərinə münasibəti necə idi, ümumiyyətlə onun dostları kimdir, çevrəsi necədir və ümumiyyətlə o uşağın aqressiv olub-olmamasını indiyənə qədər ailə və yaxud da məktəb niyə görməyib? Axı bu güllə atmaq məsələsi sadəcə bir anda baş verən hadisə deyil. Bunu tətikləyən bir çox unsurlar var, amillər var. Hansı ki bu səviyyəyə qədər o uşaq gəlib çıxıb. Bəs niyə indiyə kimi bunu heç kəs görmədi?
Niyə? Demək ki, ailədə də problem var, demək ki, məktəbdə də problem var. Bəlkə müəllimlə müəllim, valideyn, şagird üç bucağı arasında koordinasiya düzgün qurulmur. Onsuz da çoxdan qırılıb. Çünki ümumiyyətlə ailə modeli Azərbaycanda çox zəifləyib. Birincisi, bütün ailələrdə ata modeli zəifləyib. Əsasən də oğlan uşaqları ümumiyyətlə orta məktəbdə primitiv bir mən misal deyim. Məsələn, biz orta məktəbdə oxuyanda mütləq şəkildə bir sinifdə 20 nəfər ya da 30 nəfər uşaq var idisə, necə oturdurdular? Bir oğlan, bir qız, bir oğlan, bir qız. Heç bir halda qızlar ayrı, oğlanlar ayrı oturmurdu, otura bilməzdi. Niyə? Çünki bir qız bir oğlanla oturanda, istər-istəməz və yaxud da oğlan qızla oturanda, o istər-istəməz davranışlarına diqqət eləyir. Bu özü də bir tərbiyə metodudur ki, bir qadınla, bir qızla necə davranmaq lazımdır, necə davranmaq olar. Oğlan oğlanın yanında üzr istəyirəm, söyüş söyür, amma oğlan qızın yanında söyüş söymür. Düzdürmü? Bu bir tərbiyə modelidir. Bu bir. İndi necə olub? İndi məktəblərdə kim kimlə istəyir oturur. Oğlanlar ayrı qruplaşmadı, qızlar ayrı qruplaşmadı. Bu bir problemdir. İndi baxaq, keçək məsələn ən aşağı təməl səviyyədə ailədə ata modelinin zəifləməsi belə oğlan uşaqlarının aqressivləşməsinə səbəb olur. Niyə ata modeli zəifləyib? Ona görə ki, ümumiyyətlə kapitalist ölkələrin çoxunda ən çox ata işləyir. Bizdə ümumiyyətlə müsəlman ölkələrində də həmişədən elədir ki, uşaq daha çox ana ilə qalır. İndi o ana ilə qalma müddəti daha çox olub. Uşaq elə olur ki, atanı bəlkə də həftədə bir dəfə, iki dəfə bəlkə görür ya da görmür. Və təbii ki, ana ilə böyüyən uşağın psixologiyasının ata ilə birlikdə böyüyən uşağın psixologiyası eyni ola bilməz. Ata oğlan uşağına əsas da təmkinli olmağı, aqressiyasını necə deyim, yığışdırmağı, nə bilim, səbri, özünə aparmağı. Çünki ata bir nümunə rol modeldir. Əgər bu ailədə zəifdirsə, bu uşaq avtomatik olaraq bir növ travmalı yetişir də. Bu cür uşaqlar çünki gəlir məktəbə, məktəbdə də kişi modeli yoxdur. Çünki məktəbdə kişi müəllimliyi yoxdur. Demək olar yoxdur. Və burada da kişi görməyəndə o uşaq bu modeli hardasa axtarmalıdır da, kənarda axtarmalıdır. Bu kimdir? Baxır cəmiyyətə, sosial şəbəkədə, deməli, kim zorakılıq eləyirsə o güclüdür. Bu onun üçün artıq bir nümunədir. Və baxır ki, yəni necə deyim, kimin cəmiyyət, çünki insanı yox, artıq statusu tanımağa başlayıb. Status kim, yəni kim güclüdür, onun statusu var. Yəni uşaq istər-istəməz zorakılığı, aqressiyanı, statusu güc olaraq, ümumiyyətlə kişilik rol modeli olaraq bir növ özlüyündə görür və ona görə aqressivləşir. Amma məktəbin problemi ondadır ki, məktəb bu məsələlərlə bağlı preventiv tədbirlər görməlidir. Məktəb görməlidir ki, o uşağın aqressiyası var yoxsa yox. Çünki məktəbin psixoloqu var. Məktəbin psixoloqunu da yükləmək istəmirəm. Çünki 700-800 uşağa bir psixoloq sizcə fiziki olaraq çatdıra bilərmi? Mümkün deyil. Və nəzərə alsaq ki, müəllim də daxil olmaqla orta məktəbdə psixoloqlar daha çox bürokratik məsələlərlə, sənədləşmə, hesabat yazmaqla yüklənib, onun ümumiyyətlə uşağa vaxtı qalmır. Onda hansı psixoloq xidmətindən bəlkə məktəbli polisi, təhsil polisi adlı bir qurum yaradılmalıdır. Mən ona yaxşı baxmıram. Mən ümumiyyətlə nə qədər çox nəzarət, o qədər çox problem kimi ümumiyyətlə hər bir şey elə görürəm. Ümumiyyətlə bütün qadağalar daha çox problem yaradır. İnsan azad olmalıdır. İnsan azad olanda özü dərk edir, necə olmalıdır, eləcə də uşaq. Əgər siz o uşağı hər dəqiqə başı nəzarət eləsəz, o daha aqressiv hərəkətlərə yol açacaq. Ona görə də mən məktəb polisi yox da daha çox bilirsinizmi, ailə ilə mütləq şəkildə bağ qurulmalıdır. Məktəb ailənin necə deyim, məktəbdə olan problemi və ümumiyyətlə ailədən gələn problemin məktəbə yansıması məsələlərini valideynlə mütləq şəkildə müzakirə eləməlidir. Amma bir məsələ də var ki, nəzarətsizlik də böyük faciələrə gətirib çıxarır. Bu da var. Bəli. Və son olaraq erkən nikahlarla bağlı əsasən Azərbaycanın cənub rayonlarında 7-ci, 8-ci, 9-cu sinif şagirdləri nişanlı gəlirlər, barmağında üzük gəlirlər məktəbə. Nə qədər belə deyək də erkən nikahların qarşısı alınsa da bu cür halların qarşısı alınmır və soruşmaq istəyirik ki, bu nişanlanma adətlərini aradan götürmək üçün hansı işlər görülməlidir ki, yəni məktəbli bilməlidir ki, 11-ci sinifə qədər nə bilim, mənim nişanlım gəlsin, götürsün məktəbdən, belə şey olmasın, barmaqda üzüklə gəlmək olmasın. Artıq ona sən hansı təhsil verəcəksən, fikri, zikri başqa yerdə olacaq onun.
Baxın, erkən təhsil məsələsi birinci Azərbaycanda icbari təhsil 9 illikdir. Yəni 10-cu Bəli. sinifə qədər heç bir deməli məktəblini evləndirmək olmaz. Ümumiyyətlə 18 yaşa qədər olmaz. Bununla bağlı da yerli qurumlar var. İcra hakimiyyətində var, polisdə var və s. və alaxır. Yəni də burada məktəbin rolu nədən ibarətdir? Məktəb bu cür hallarla bağlı mütləq şəkildə yerli icra hakimiyyəti qurumuna və yaxud da polisə xəbər verməlidir. Yəni burada artıq bilirsiniz, qohumdur, qonşudur, nə bilim, üz-üzə gəlirik, eldə obadır məsələsini bilmənalar kənara qoymaq lazımdır. Bu birinci preventiv tədbirdir. İkinci, bilirsiniz, ailələrlə bağlı maarifləndirmə aparmaq lazımdır, amma bu harda baş verir? Bu daha çox baş verir kəndlərdə və yarım şəhər olan yerlərdə, hansı ki, əhalinin iqtisadi cəhətdən daha sosial statusu aşağıdır da. Məsələn, onlar qızı ümumiyyətlə bir çox yerdə qızı ərə vermək, sanki onu belə deyək də, daha yaxşı ailəyə getsin, sanki onun gələcək belə deyək də, o iqtisadi durumunu biraz sabitləmək kimi deyim, yoxsa daha yaxşı həyat bəxş eləmək kimi bir çox ailələr belə görür. Və eyni zamanda da bilmirəm axı, bəzi yerlərdə hətta o da var ki, diskriminasiya var da, qız uşağı biraz yük kimi görülür. Hələ də o da var ki, hə, verdik, getdi, öz ailəsi olsun, sanki biraz canını qutaran kimi. Bu da var. Mən deyə bilmərəm, amma hər bir halda bunun hamısı dayanır nəyə? Cahilliyə, təhsilsizliyə və maarifsiz olmağa da. Yəni bunun hər şeyin ümumiyyətlə bu həyatda elə dövlətin də inkişafının, cəmiyyətin də inkişafının, hətta ailənin də inkişafının yolu maariflənməkdən keçir, öyrənməkdən keçir, təhsil almaqdan keçir. Nə qədər ki biz eşitmək, görmək istəməyəcəyik, bu problemlər artacaq. Təşəkkürlər Sona xanım. Bizə vaxt ayırıb efirimizə gəldiyiniz üçün sizə təşəkkür edirik. Belə hörmətli tamaşaçılar, daha bir verilişin sonuna gəlib çatdıq. Sizin də məsələ ilə bağlı hər hansı bir fikriniz varsa, verilişin şərh bölməsində yaza, eyni zamanda daha çox baxışa çatmağımız üçün verilişi paylaşa bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti verilişlərdə görüşənədək.